Salam, xoş gördük dəyərli izləyicilərimiz. Bugün yenə Mərdəkanda gəlmişik sizlərə möhtəşəm bir bağ evi təqdim etməyə. Bağ evimiz Polis Akademiyası yaxınlığında 10 sot torpağın içində inşa edilmişdir. Ümumi sahəsi 310 kvadratdır. İçəri daxil olarkən geniş 2-3 avtomobil saxlaya biləcəyiniz yeri, yəni həm bağlı, həm açıq qaraj kimi istifadə edə biləcəyiniz yeri var. Bu hissədə yay və qış mətbəxi yerləşir. Buranı da çəkək. Bura bizim yay və qış mətbəximizdir. Gördüyünüz kimi cam balkondur. Yay aylarında açıb, qış aylarında bağlaya bilərsiniz. Bu hissədə manqalıdır. Belə alt hissədə geniş şkaflar var. Hansı ki lazımsız əşyalarınızı yığa bilərsiniz və yaxud da manqalı ləvazimatlarını qoya bilərsiniz. Döşəməsi isti poldur. Bu hissədən də hovuza çıxışı var. Belə sürüşdürməli açırsınız, çıxırsınız hovuza. Burada oturacaqlar qoyub, yay aylarında qəşəng və yaxud da lejankalar qoyub, yerlənəcək qoyub, istirahət eləyə bilərsiniz. Bu da bizim daşma tipli, həm də şəlaləsi olan hovuzumuzdur. Filterlidir. Uzunluğu səhv etmirəmsə 11, eni 5 metrdir. Səhv etmirəmsə. Belə həyətində çox qəşəng yaşıllıqlar var. Çiçəklər var, qəşəng dizayn olunub. İstəsəniz təbii ki, siz əlavə əkə bilərsiniz. İndi isə gedək evimizin qarşı tərəfindəki terasına. Belə rozvi, yəni çəhrayı pərdəli bir terası var. Oturacaqları qoyulmayıb, amma siz istədiyiniz cür alıb qoya bilərsiniz təbii ki. İndi isə gedək evimizin içi ilə tanış olaq. Çox böyük, çox işıqlı bir dəhlizimiz var. Yəni evimiz də həmçinin dəhlizin patalokunun hündürlüyü, yəni tavan hündürlüyü 4 metrdir. Bura bizim qonaq otağımızdır. Qonaq otağımızda gördüyünüz kimi çox hündürdür. Bura isə 6 metrdir, əziz izləyicilər. Çox genişdir, çox işıqlıdır. Bu hissədən hovuz mənzərəlidir. Qonaq otağımızın ümumi sahəsi 50 kvadratdır. Modern üslubda inşa edilmişdir. İndi də keçirik mətbəximizə. Mətbəximizin ümumi sahəsi 32 kvadratdır. Mətbəx mebeli ilə təchiz olunmuşdur. Bu hissədən də belə pəmbiş terasa çıxış var. Belə bu şüşələri yayalarında aça bilərsiniz. Belə səhv etməmsə buradan açılır. Yox, desən o tərəfdən açılır. Nəsə, yəni buradan belə aça bilirsiniz sürüşdürməli olduğuna görə. Evimizin ümumi sahəsi bir daha qeyd etmək istəyirəm. 310 kvadratdır. Bu hissədə belə güzgülü şkaf qoyulmuşdur. Şkaf da həmçinin. Bu evdə hər şey sürüşdürülməlidir. İndi isə gedək otaqlarımızla tanış olaq. Evimiz 6 otaqlıdır. İndi bir-bir başlayaq. Buranın da qapılarının hündürlüyü 2.70-dir. Bura bizim kiçik bir otağımızdır. Buranı özünüz üçün iş otağı, uşaqlar üçün oyun otağı kimi istifadə edə bilərsiniz. Yəni, elə daha yararlı olar. Yataq otaqlarının ümumi sahəsi 20-23 kvadrat arasında dəyişir. Bura bizim evimizin ümumi sanitar qovşağıdır. Ay, son durdum. Bura bizim ümumi sanitar qovşağımızdır. Modern üslubda çox qəşəng dizayn olunmuşdur. İndi isə daxil oluruq növbəti yataq otağımıza. Buranın bir sanitar qovşağı var. Özünün belə kiçik bir sanitar qovşağı var. İndi isə keçirik üçüncü yataq otağımıza. Belə göstərək. Bu bizim dördüncü yataq otağımız. Yataq otağımızın bir sanitarı, bir də qaydrobu var. Evimiz tam olaraq isti döşəməlidir. Bu da bizim beşinci və sonuncu yataq otağımız. Evimizdə 5 yataq otağı var.
Burada da çamaşırxanası var. Paltar yuyanınızı qoyub rahatlıqla çamaşırxana kimi istifadə edə bilərsiniz. Belə əziz izləyicilərimiz, gəldik videomuzun sonuna. Evimiz bir daha qeyd etmək istəyirəm. Mərdəkanda Polis Akademiyası yaxınlığında inşa edilmişdir. 10 sotun içində 310 kvadratdır əziz izləyicilər. Evin qaz, su, işıq xətləri çəkilib. İstilik sistemi, kombi sistemidir. Ev tam olaraq isti döşəməlidir. Çıxarışı var. Qiyməti isə 630 min manatdır. Bu onun start qiymətidir. Real alıcılarımıza da endirimlərimiz olacaq. Belə əziz izləyicilər, bizi izləməyi və kanalımıza abunə olmağı unutmayın. Unutmayın ki, belə videolarımızı qaçırmayasınız. Bizi izləməyi və yorum yazmağı qeyd etməyi unutmayın. Allah Taala hər birinizə gözəl ev və isti ocaq nəsib eləsin. Sağ olun.